Yaxın Şərqdə vəziyyət gərgin olaraq qalır. Rusiya Ukraynaya məxsus dronların yanacaq obyektlərinə hücum etdiyini deyir. Qubanın Cimi kəndinin sakinləri işsizlik və infrastrukturun olmamasından gileylənir. İndi isə daha ətraflı. Yaxın Şərqdə vəziyyət gərgin olaraq qalır. İsrail raket atəşinə cavab olaraq Livana hava zərbələri endirib. İsrail Hərbi Hava Qüvvələrinin çərşənbə axşamı bildirinə görə Livandan İsrailin işğalı altında olan Qolan təpələrinə doğru 100 raketdən bəzilərinin atıldığı 3 quruğunu məhv etmək üçün hava hücumu həyata keçirib. Bu transərhəd zorakılığı Qəzza zolağında İsrail-Həmas müharibəsinin regionun digər hissələrinə yayılması ilə bağlı beynəlxalq narahatlıqların sonuncu mərhələsi olub. İsrail həmçinin çərşənbə axşamı Həmas silahlı qruplaşmasını məhv etmək kampaniyasını davam etdirərək Qəzzanın cənubundakı Xan Yunus bölgəsinin yeni hava hücumları həyata keçirdiyini bildirib. Birləşmiş Millətlər Təşkilatı Qəzzada ərzaq böhranının dərinləşdiyi barədə xəbərdarlıq etdiyi bir vaxt 200 ton yardım yüklənmiş gəmi çərşənbə axşamı Kipr'dan yola çıxıb. Yardım Birləşmiş Ərəb Əmirlikləri, İspanyanın Proactive Open Arms Xeyriyyə Təşkilatı və World Central Kitchen yardım qrupu arasında əməkdaşlıq layihəsinə əsaslanır. Qəzza sahillərində körpü tikintisini əhatə edir və bu döyüşlər və İsrailin yoxlamaları səbəbindən yük maşınlarının tədarükünün məhdudlaşdırıldığı Qəzzaya yardımın çatdırılmasına yeni bir yanaşma olacaq. Bu arada ABŞ ordusu Qırmızı Dənizə gəmiçilə təhdid edən Yəmən Husilərinin hərəkətlərinə son cavab olaraq sualtı dron və 18 gəmi əleyhinə raketə qarşı hava zərbələri indirib. ABŞ Mərkəzi Komandanlığı 6 zərbənin İranın dəstəklədiyi Husilərin Pinokyo konteyner gəmisinə 2 gəmi əleyhinə raket atmasından bir neçə saat sonra endirildiğini bildirib. Liberiya bayrağı altında üzən gəmi Singapur şirkətinə məxsusdur. Mərkəzi komandanlıq qeyd edib ki, raketlər gəmiyə dəyməyib və etkilər barədə məlumat yoxdur. Böyük Britaniyanın Dəniz Ticarəti Qurumu hücum zamanı gəminin Yəmənin Salif şəhərindən təxminən 130 km cənub-qərbdə olduğunu bildirib. Huslərin hərbi sözçüsü Yahya Sariya üsyançıların İsrailin Həmasa qarşı müharibəsi fonunda Qəzzada fələstinlilərlə həmrəlik nümayiş etdirdiklərini, iddia etdikləri hücumlara görə məsuliyyəti öz üzərinə götürdüklərini deyib. Sariya bazar ertəsi bildirib ki, Husilər müsəlmanların müqəddəs Ramazan ayında kampaniyalarını gücləndirəcəklər. Rusiya rəsmiləri çərşənbə axşamı iki yanacaq obyektinə Ukraynanın dron hücumu nəticəsində ziyan dəydiyi barədə xəbər verib. Eyni zamanda isə Rusiya qüvvələri Ukrayna tərəfdarı yarı hərbi dəstələrin transsərhəd quru hücumu cəhdlərinin qarşısını aldığını xəbər verib. Kremlə qarşı Ruslardan ibarət olduğu iddia edən iki qrup Rusiyaya keçdiyini bildirib. Rusiya Müdafiə Nazirliyi bildirib ki, Ukraynalı terror birləşmələri Rusiyaya 3 istiqamətdən, o cümlədən Belqrad və Kursk bölgələrindən müdaxilə etməyə çalışıb. Ukrayna ordusunun çərşənbə axşamı havadan hücumları Rusiya paytaxtını, habelə Ukrayna ilə sərhəddə yerləşən və Rusiyanın başqa bölgələrini hədəf alıb. Ukrayna təxminən 775 km uzaqda yerləşən Nijni Novqorod bölgəsinin qubernatoru deyib ki, Ukrayna dronu neft emalı zavodunu yandırıb. Rusiyanın qərbində Aryol bölgəsinin qubernatoru deyib ki, dronun yanacaq obyektinə düşməsi nəticəsində yanğın baş verib, amma ölən yoxdur. Bölgə qubernatorunun sözlərinə görə Ukrayna dronu həmçinin Belqrad bölgəsinə də hücum edib və nəticədə bəzi insanlar elektriksiz qalıb. Moskvanın meri Sergey Sabyanin deyib ki, Rusiyanın hava hücumundan müdafiə sistemi Rusiya paytaxtına doğru hərəkət edən dronu məhv edib. O qalıqların hər hansı bir zərər və ya tələfata səbəb olmadığını bildirib. Tulu və Kursk bölgələrinin rəsmləri də çərşənbə axşamı həmin ərazilərdə Ukrayna dronlarının məhv edildiyini bildirib. Ukraynada rəsmlər gecə boyu bir neçə regionda hava hücumu ilə bağlı xəbərdarlıqlar edib. Dünyaya baxış proqramını izləyirsiniz. Qubada dağ ətəyində yerləşən Cimi kəndinin sakinləri öz problemlərini bölüşür. İşsizlik, qazın olmaması kəndi tərk edənlərin sayını günbəgün artırır. Yolu yox, qaz da belə problemli, çəkmirlər. İpilos, qəbristanlıq da burada uçub gedəndə, su aparanda. Onda mənim vicdanım qəbul eləmir. Mən də o məcburiyyətdəyəm ki, köçüm heç olmasa gözüm görməsin. Qubada dağ ətəyində yerləşən Cimi kəndinin sakinlərinin qayğıları çoxdur.
kimi evini odun sobası ilə isitdiyini, kimi iş tapa bilmədiyini, kimi də kəndinin tarixinin qorunmadığını dilə gətirir. Əvvəllər kəndin 2000-dən çox əhalisi vardı. İndi isə burada 1200-ə yaxın adam qalıb. Kəndimiz Qubanın ucqar kəndlərindən, həm də qədim kəndlərindən biridir. Bu kənddə son vaxtlar biraz acınacaqlı vəziyyətlər yaranıb. Cavanlar üçün iş yerləri olmadığına görə onlar kəndləri tərk edirlər. Gənclər əksəriyyəti aşağılarda gedib, buranın uçotunda olsa da aşağılarda gedib işləyirlər. Kəndin əsas problemlərindən biri də qazın olmamasıdır. Bir il əvvəl ümumi qaz xətti çəkilsə də, evlərə hələ də qaz verilməyib. Buna görə də sakinlər pul verib odun almağa məcburdurlar. Bir söhbət gəlir ki, məsələn, qazılaşma gedəcək, gəlib sayğacları, nə bilim, podraşı bir təşkilat tapın, gətirin, bizimlə əlaqə saxlasın, müqavilə bağlasın, sonra onlar gəlib sizinlə qaz sayğacları quraşdırsınlar və o da pullu olsun. Xeyr ola, biz bu dövlətdə yaşayırıqsa, bu qazılaşma sayğacı da bizə satsınlar, elə qazı satırlar da bu bir yana. Gətirib qazıları, sayğacımızı qoysunlar, bizi də qazı alaq və onlara pulumuzu ödəyək də. Evdə palçı yox, burdan uşaq nətər nətər getsin, müəllim nətər getsin, bu palçıqı basa-basa gedir, sonra da ki, palçı üstündən. Sakinlər yolun vəziyyətindən də gileylənirlər. Qonşuluqda yerləşən qonaq kənddə asfalt çəkilsə də, oradan Cimiyə kimi 3 kilometrlik məsafə çıngıldaşlı yoldur. Kənddəki çayın üzərində körpü də yoxdur. Çayın suyu daşıb yolu yuyub aparır. Yəni, yolumuz pis vəziyyətdədir, çox narahatdır, gediş-gəlişi çətinləşdirir. Bizim, məsələn, kəndin məktəbliləri, şagirdləri çayın otayından, kəndin yarısı otaydır, yəni gələndə gördünüz də. Onlar, məsələn, yağış deyil, leysan yağışda yağan vaxt, dağ çayları bilirsiniz də nə cür daşır. Kəndi yuyub aparır, maşınlarımızı yuyub aparır, yəni götürüb aparır. Biz neçə il bundan qabaq şagirdlərimizdən birini, məsələn, sel aparmışdı. İkinci şagirdi də başqa bir yoldaşı xilas eləmişdi. Yəni, belə çətinliklərimiz var. Məsələn, əsas bizə körpü lazımdır. Məsələn, körpünü tezliklə bərpa eləmək lazımdır. Bu kənd tamamilə məhv olub çıxıb gedəcək buradan. Kəndin 60 yaşlı sakini Pənah Məmmədov deyir ki, çayın suyu tarixi qəbrəstanlığa da ziyan vurub. Bir tərəfdən də hasarlanmadığına görə malqara da başdaşlarını dağıdır. Deyir, bələdiyyəyə müraciət edib, amma tədbir görən yoxdur. Deyirəm, bunu hesablaya ölçək o tərəfini. Bu tərəfi çay aparır. Biz də bilirik, bələdiyyənin səlahiyyətində olan şey deyil, bacarmaz. Bu, dövlət səviyyəsində olan bir şeydir. Onu dövlət eləsə eləyər, eləməsə elə kəndi də ged-gedə yub aparacaq, o öz yerində. Ağır indi aparanacan o heyvanatı qoymayaq, deyir yox. Deyirəm, əgər 2000 pul eləyirsə, 1000 manatını mən qoyuram. 500 manat, 1000 manat eləyir, 500 manatını belə-belə. Mənim sözümə məhəl qoyan yoxdur, deyir, mənim neymə lazımdır. Pənah Məmmədov kəndlilərə verilməli olan pay torpağının da bələdiyyə tərəfindən özəlləşdirildiyini iddia edir. Kənd cəmaati mal saxlayır. 8 ay bizim malımız tölə şəraitində qalır, ot verir, qışının əlaqədar. O da ki, gedib qonşu rayonlardan, nə bilim, digər kəndlərdən ot alıb gətiririk. Onunla da biz təsərrüfatı saxlaya bilmirik, yavaş-yavaş azaldıb. O nə varsa o dərəcəyə gəlib çatmışıq ki, onları da sataq. Köçək bu kənddən də qoy qalsın bələdiyyə daha indi kimə satar, neyniyər, öz işidir, öz şeydir, özü bilər. Kəndin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirilib ki, onlar ümumi qaz xəttini çəkir, evlərə isə sayğac qoymaq podrasçı şirkətlərin işidir. Bunun üçün sakinlər özləri müraciət etməlidir. Yolun abadlaşdırılması ilə bağlı məsul qurumla əlaqə saxlamaq istəsək də, zənglərimiz cavabsız qalıb. Cimminin sakinləri kəndin tarixinin qorunması üçün tədbirlər görülməsini və onların problemlərinin həll olunmasını gözləyirlər. Bu çay bəndini qabağını kəsib o tərəfdən salalar ki, yəni bu kəndi su aparmasın. Əgər elə eləsələr, yenə də sağ olsunlar, eləməsələr də yenə də sağ olsunlar, cəmaat köçüb çıxmalıdır, məcburdur. Ukraynalıların son 10 ildir müdafiə etdiyi istehkamlardan biri olan Avdiyevkanın ötən ay Rusiyanın nəzarətinə keçməsi ilə müharibə Ukraynanın şərqində Donbas bölgəsində yaşayan minlərlə insana yaxınlaşır. Ətraflı son sürətdə.
Ukraynalı polis zabitləri bu insanları getməyə inandırmağa çalışırlar. Buradan partlayış səsləri aydın bir şəkildə eşidilir. Bu, Ukrayna şərqində Donbas bölgəsindəki bu kəndin cəbhə xəttindən çox uzaqda olmadığını xatırladır. Gəlin, biz buradayken gedək. Xeyr, biz getmirik. Biz hələ qərar verməmişik. Qərar verəndə mən sizi çağıracağım. Evin içində soyadını deməyən 73 yaşlı Paraskovya bu bulutlu, soyuq qışda nadir günəşli günün dadını çıxarır. O deyir ki, son həftələr daim olaraq güclü artilleriya partlayışları olub. Bilirsiniz, vəziyyət həmişə belədir ki, səsli gürültü olur. Bu məni biraz qorxudur, qorxuludur. Risklərə baxmayaraq Paraskovyanın ailəsi burada qalmağa qərar verib. Onlar gedəcəkləri bir yerlərinin olmadığını deyir. Donbasda demək olar 10 ildir davam edən döyüşlərdən sonra Ukraynalıların fevralda Avdiyevkanın nəzarətini itirməsindən sonra cəbhə xəttinin yaxınlaşdığı görünür. O zamandan bəri Rusiya qoşunları ərazidə yavaş-yavaş, amma davamlı bir şəkildə irəliləyirlər. Rusiya qüvvələri Açritinadan 5 kilometrdən az məsafədədir, ancaq şəhər artıq dağılıb. Bu qatar yaxınlıqda yerləşən və bölgənin ən böyük şəhəri olan Pokrovskdan hər gün yola çıxır. O, müharibənin onlara yaxınlaşdığına inanan insanları buradan uzaqlaşdırır. Müharibə yaxınlaşır. Biz onu eşidirik. Biz onu televizyonda görürük. Pokrovsk bombalanır. Katerina Avdiyevkanın qərbində hələ də Ukraynanın nəzarətində olan kəndlərdən birində yaşayır. O, nəvəsini cəbhə xəttindən uzaqda daha təhlükəsiz bir yerə göndərir. Tanyanın 15 yaşı var, amma müharibədəki bir çox başqası kimi Katerina da deyir ki, o qaçqın olmaqdansa döyüşlə üzləşməyə üstünlük verir. Qatar stansiyasında Avdiyevka uğrunda gedən qanlı döyüşdə vuruşan bir çox əskər nəhayət dincəlməyə evlərinə gedirlər. Mənim ürəyim orada qaldı. Tək bunu deyə bilərəm ki, biz bunu onlar üçün etdik. Monya son 2 ildə cəbhə xəttini yalnız 2 dəfə tərk edib. Avdiyevkadan xatik şəkildə geri çəkilərkən o, Tanya və onun nənəsi ilə tanış olub. Onlar son bir neçə gündür bir yerdə qalıb və indi o, gənc qızı Ukraynanın mərkəzində anasına aparmaqdan məsuldur. Ancaq onun gözlərində sonu çox uzaq görünən amansız müharibənin dəhşətlərini də özü ilə evinə apardığını görmək mümkündür. Proqramlarımızı bizim web saytımız amerikanasesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi, azad mətbuata çıxışı məhdudun auditoriya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb axtarıb izləyə bilərsiniz. Bundan əlavə, Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri yanaşı Telegram kanalımızda aktiv şəkildə yayımlanmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik. We'll be right back.